Desən o deputat qudurub. Arvadım şu an evdə pulunu işlədir. Pulunu xərcləməyə yeri yoxdur. Kasıblarla qara millətdən əl çəksinlər. Hər şeydə. Deyəcək, arvad deyəcək kişi ki, pul ver mənə. Qadınlar hökumətdən istəyir haqqımızı. Nə uşağımızdan, nə də yoldaşımızdan. Bizə hökumət deyəli gələsin. Bütün qadınları başa düşsün. Ailəni dolandırmaq çətindir. Pensi qaldırırsan, oradan da bazarı qaldırırsan. Bu nə deməkdir? Suyu, qazı qaldırırsan. Bu nə deməkdir? Bu insanlıq döyür. Tapdalanıb. Bizim namı, hər şeyimiz tapdalanıb. Tapdalanıb. Nə həkimimiz bilinir, nə müəlliməmiz bilinir, nə pul. Heç nə. Bədbəxt milləti çoxdardı. Yaxın günlərdə deputat Musa Quliyevin Milli Məclisin iclasında evli kişilər həyat yoldaşlarını ev işləri gördüklərinə görə pul ödəməlidir. Məzmunlu çıxışı sosial şəbəkələrdə geniş müzakirələrə səbəb oldu. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhərində sorğu keçirdik. Görəsən müsahiblərimiz necə bu fikirlərə azdılarmı? Heç vaxt biz görməmişik. Onsuz kişilər bizi dolandırırdı. Ümumiyyətlə, nəinki ödə, kişi özünü ödəməlidir. Kişi öz həyatını ödəyir xanıma. O düzdür. Ödəyə bilər. Onsuz da ödəyir. O kişi deyir ki, xanımına evdə pul verməsin, pul xərcləməsin. Bəs kişi xanımını niyə alıb? Və əsl kişi olsa, qırağdan gətirib işçi işlədər evdə xanımını məcbur eləməz. Əsl kişi odur. Məşkim saxlamalıdır qadınları. Lazımdır. Məncə o da düzgün bir çıxış deyildi. Yəni, bəyi bəy deyiblər, qadını qadın deyiblər. Yəni, necə yəni, belə olmasaydı, yəni düz ta qədimdən yəni, nikah söhbətləri olmazdı. Yəni, bunu razılaşıb gəlibsə, yəni, bəy nəyəsə görə ki, xanım öz ev işi var, bəyin də yəni, çöl işi var. Yəni, mən belə şeyinə razı deyiləm. Məncə elə deyil. Yəni? Yəni, belə düşünmürəm, səhv düşüncədir. Kişilər qazanıb pul getirir, evə hər şey bazara var. Qadın hələ öz işini görməlidir evdə. Kişinin öz, necə deyərlər, yeri var, qadının öz yeri. İş görür həmişə, ata-babalarım, ana-baba, ninəmiz hamısı yeridə iş görür. Ona görə pul ödəməməlidir. O düzgün deyil. Deputat Musa Quliyev Milli Məclisin iclasında belə bir çıxışla bildirib ki, kişilər ev işlərinə görə xanımlarına pul ödəməlidirlər. Bəlkə buna rəyinizi bilmək istəyirəm. Rəyim mənfi olacaq, çünki hər bir kişi öz xanımını maddi şəkildə yəni, təmin edir. Yəni, kişinin iki yeri var, qadın yeri var. O kim o sözü işlədibsə, yəni, adını da bilmirəm, özünü də tanımıram, çox məntiqsiz bir şeydir. Yəni, bir növü xaos yaratmaq istəyirdi, onsuz da boşanmalar çoxdur, sayı çoxalıb. Yəni, mənasız bir şeydir. Yəni, qadın işi var, ev işlərini görər, uşaq tərbiyə edir. Yəni, kişinin ondurub əlavə pul verməyə çox mənasız və məntiqsiz bir şeydir. Yəni, mənfidir eyni mənim. Mən düşünmürəm ki, pul ödəməlidir. Kömək eləsələr daha düzgün olar. Pul edəndə insan özünü daha pis hiss eləyər, sanki haqqa işləyirmiş kimi. Yəni, amma işləri bölüşsələr daha düzgün olar, ədalətli olar. Kişilər nə qazancı var ki, arvadları da versin. Öncə ki, bu ailədə nə söhbətlərdə olunur ki, ya, kişi qadına verməlidir. Qadın kişinin həyat yoldaşı ölənə qədərdir. Ailə söhbətidir burada. Qadın kasıbçılığa da dözməlidir, pulsuzluğa da dözməlidir, ailənin başı da aparana qədər. Desə o deputat qudurub, arvadın uşağını evdə puluna işlədir, pulunu xərcləməyə yeri yoxdur. Kasıblarla qara millətdən əl çəksinlər. Hər şeydə. Deyəcək, arvad deyəcək kişi ki, pul ver mənə. Qadınlar hökumətdən istəyir haqqımızı. Nə uşağımızdan, nə də yoldaşımızdan. Bizə hökumət deyəli gələsin. Bütün qadınları başa düşsün. Ailəni dolandırmaq çətindir. Pensi qaldırırsan, oradan da bazarı qaldırırsan. Bu nə deməkdir? Suyu, qazı qaldırırsan. Bu nə deməkdir? Bu insanlıq döyür. Tapdalanıb. Bizim namı, hər şeyimiz tapdalanıb. Tapdalanıb. Nə həkimimiz bilinir, nə müəlliməmiz bilinir, nə pul. Heç nə. Bədbəxt milləti çoxdardı. Ailə qurulubsa bu ailə qurulmağına görə hər bir qadın ki bir-birinə yəni necə deyim sizə yəni ailə həyatıdır. Bu nətər ola bilər şeydir ki, onda belə çıxır ki, onda hər şeyə pul ödəyirsən, da başqa-başqa şeylərə də pul ödəməlidir də belə çıxır. İndi mən belə demək olar ki, deputatlar vəfsi biletlərini təhvil verməlidirlər. Oturmamalıdırlar. Kreslolarını təhvil verməlidirlər. Bundan başqa o qədər ciddi məsələ qaldığı yerdə deputat gör nəydən danışır.